Bugün gördüyünüz kimi bizim qaz, Rusiyanın qaz avtomobil zavodundan birgə layihəmizin təməli qoyuldu. Bu da Cənab Prezidentin sənayeləşmə siyasətinin məntiqli davamı idi. Bu zavodda 100 nəfərdən yuxarı insan çalışacaq və 1000 ədədə qədər birinci mərhələdə zavodun istehsal gücüdür. İnvestisiya dəyəri 14 milyon təşkil edir və bu 100% Azərmaş tərəfindən səhmdarı da Azərmaş və yaxın gələcəkdə planlaşdırırıq baza modellərindən əlavə xüsusi təyinatlı avtomobillərin istehsalı və ikinci mərhələdə orta və böyük həcmli avtobusların istehsalı nəzərdə tutulur.